Evet, çox maraqlıdır. Bəzi informasiyalar gəldi ki, İran həm savaş dönəmində, həm də savaşdan sonra Qarabağa sadəcə yanacaq ya Rusiyadan gələn silahları keçirtmədi. Ora terrorçular da gəldi. Mümkündür mü bu elə İran ərazisində var olan o Pejak olsun? Mümkündür mü bu, siz bu versiyanı həqiqət sayırsınız? Pejak ilə PKK eynidir. Pejak PKK'nın İran var. Bəli, de söylədiniz. Bunlar eynidir. Bizdə də məlumat oldu, biz onu da yaydıq. Və verilişlərimizdə, videolarında qoyduq, şəkillərində qoyduq. Bəli, bir çox Kürt terror qrupları Ermənistana getdi. Qarabağda ermənilərin tərəfindən savaşdı. Onların bəzilərinə hətta yalan vədələr verilmişdi ermənilərin tərəfindən. O vədələrin bir hissəsi yalan çıxmışdı. Onlar da o tərəfdən nigarançılı narahat olmuşlar. Bir-bir aralarında az desək belə necə deyək, dilxorluq olmuşdu. Amma bilirsiniz, vətən sənin olmayanda orada çox savaşa da bilmirsən. Yəni, ürək yoxdur savaşma, yox, onların bir çoxu, məqsəd yox. Çox, o, ilkin o günlərdə darmadağın olmuşdular. Və mən əminliklə deyə bilərəm ki, ora gedən kürtlərin ən azı 190-ı, ən azı deyirəm, İran yolu ilə getmişdi. Yəni, əminliklə mən deyə bilərəm, bəzi bilgiləri də yəni mən aça bilmirəm, çünki bizə o bilgiləri verənlər bəlli tanınmasın deyə. Amma əminəm ki, hətta bəzilərinin yollarını da bilir, hansı yolla getmişdilər. Güney Azərbaycanın şimal bölümündə Naxçıvanla düz Ermənistanın o qoşulduğu torpaq bir yerdə, yəni Ermənistanın qərb tərəfindən, Zəngəzurun tam qərb tərəfindən olan bölgəyə İranın hansı şəhərlərindən, Güneyin hansı şəhərlərindən ora getmişdi, onu da bilirik. Yəni İran dövləti əlindən gələn silah sursatla birlikdə ora həm İranda olan kürtlərdən göndərmişdi, həm Suriyada olan kürtlərdən götürüb gətirib oradan götürmüşdü. Həm də İraqdakı kürtlərdən. Muzdur kimi. Bəli, Muzdur göndərmişdi. Əməl bəy, bu savaşa qədər də baş vermişdi mi? Çünki o ərazilər faktiki olaraq həm də İranın nəzarəti altındaydı. Bugün o Xudafərinin də aid olduğu o 134 kilometrlik dövlət sərhəddimiz və biz bildiyimiz qədərilə orada xeyli sayda Kürt yaşamağa başlamışdı və yerləşdirilmişdi. Özəlliklə 10-12 il öncədən. Bəli. Yəni, mümkündür ki, bu həm də İranın dəstəyi ilə hər hansı bir lojistik xidmət göstərsin, ya onların orada yaşaması üçün hər hansı şərait yaratsın. Mümkündür mü ki, İrandır bu məsələdə hər hansı qatqısı olsun? Baxın, İran işğal olmuş torpaqlardan külli miqdarda pul qazanırdı. Bu həm ticarətdə qazanırdı, həm orada məhsulatdan qazanırdı. Məsələn, İranda adamlar var idi ki, erməni jenralları, deyək məsələn, misal üçün deyim, Cəbrailin bir qismətini və ya Zəngilanın bir qismətini kiraya verirdilər, icarəyə verirdilər. Çox da orada bizim verimli torpaqlarımız verimli var orada. Verimli torpaqlarda əkinçiliyə və filan. Bu onun bir qisməti idi. Biraz yuxarı dağlara çıxdığı zaman oralarda təlimatlar keçirilirdi. Kürtlərə təlimatlar. Və kürtləri bilirik. Amma eşitdiyimiz, bilmədiyimiz, dəqiq bilmədiyimiz, amma eşitdiyimiz ayrı məlumatlar da vardı. Orada İran dövləti həm də dünyadakı terror təşkilatlarının üzvlərinin bəzilərinə orada təlimatlar keçirdirdilər. Yəni bir poligon yaradıblar orada faktiki olaraq. Həm bilirsiniz, strateji baxımından dağlar var, meşəlik var, düzlük var, heç bir ağac olmayan yerlər var. Bunların hamısında bu teröristlər təlim görməlidir, öyrənməlidirlər ki, belə bir şəraitdə necə savaşacaq, meşəlikdə necə savaşacaq, dağda necə savaşacaq, çaylardan necə keçəcəyik. Yəni, bunlar hamısını orada təlim verirdilər. Eşitdiyimiz. Kürdü bilirik, kürdlərə təlim verirdilər. Mən sizi əmin edə bilərəm ki, Əraqdakı Kürdistanda təlim görən kürdlərin bir hissəsi həm də Dağlıq Qarabağda təlim görürdülər. İran dövlətinin köməyi ilə Ermənistanın biligi ilə. İkisi bərabər işləyirdi. Və bunlar da yəni, İran üçün nəhəng gəlir demək idi həm də? Gəlir, həm siyasi cəhətdən gəlir, həm strateji baxımından gəlir idi, həm də iqtisadi cəhətdən, mali cəhətdən pul qazanırdılar.